Məşğulluğa dəfələrlə müraciət eləmişəm, deyib ayağında 23 sotka yer var. 23 sotka torpağı mən qazanda qaynadıb yiyə bilirəm ya yox. Kanalımıza müraciət edən yardımlı rayon Köryədi kənd sakini Adışov Sübhan bildirir ki, ona məxsus 23 sot torpaq sahəsi olsa da, o bu torpaq sahəsindən istifadə edə bilmir və hal-hazırda ailəsinin maddi durumu çox pis vəziyyətdədir. Ölkədə davam edən xüsusi karantin rejiminin də onun ailəsinin maddi vəziyyətinin biraz daha çətinləşdirdiyini bildirir. Hal-hazırda reportajda gördüyünüz insanlar, bu uşaq mənim övladımdır. Özüm Adışov Sübhan Musaqlıoğlu, yardımlı rayon Köryədi kəndində yaşayam. Ağır bir, dəhşətli ailə uşaq problemi ilə xəstə uşağına qarşılaşmışam. Amma çox təəssüflər ki, bugün mənim bu uşağa köməyim dəymir. Ona görə dəymir ki, dövlətdən mən yardım istəyəm bu uşağa. Umbarın sosial yardım istəyəm. Özüm sürücət işləyəm. Bax, hər kəs bu uşağı görür. Bugün saxlamaq bunun anası zülümlər çəkir, 6 ildir. Ana gecə yuxusuz qalır, səhər yatır. Hökumət buna pul versin, prezidentimdən xahiş edirəm, dövlətimdən xahiş edirəm. Bütün imkanlı şəxslərdən xahiş edirəm ki, bax bu uşağın vəziyyətini, bunun atası süpürgəçi işdir. Fevral ayının deməli 7-sindən mən kommunal təşkilatın köməkliyi ilə getmişəm, məşğulluqdan getmişəm, kommunal təşkilata süpürgəçi işləyəm. Mənim fevral ayının pulunu yeyiblər. Nə səbəbə yeyilir? Bax, bu uşağın pulunu yeməzlər axı, mən onu bunun üçün işləmişəm. Kommunal təşkilatın müdiri Eliyar müəllimə. Onlar da deyib ki, dost deməyimizə sizin pulunuzu verməyib. İndi mən də dost deməyimizə burdan, bu kadrdan üzümü tutub deyəm ki, baxın, görün, bu uşağın pulunu yemək olar ya yox. Bunun hər iki gözləri yoxdur. Serebrlar iflis xəstəsidir. 6 ildir anasının qucağında zaryan bir xəstədir. Almanya'da, ondan İsrail'de buna müalicə lazımdır. Mən 240 manatla bunu necə aparım Almanya'ya? Mən icra hakiminə olmuşam bir dəfə. Qəbulunda olmuşam, bu xəstə uşağa 200 manat pul deyildi. Sonra da mənə bir həftədən sonra 150 manat pul veriblər. Mən 150 manatla bunu hər ay Bakıda müayinələrdən keçməlidir, nefropatologa getməlidir, analizlər olunmalıdır, müalicə olunmalıdır. Mən necə edim, ona kömək edir. Mən indi dövlət orqanlarından kömək istəyəm özümə. Prezidentimizin, yəqin ki, prezidentin də xəbəri var. O işləyən insandır, sağ olsun. Mən mənim işıq çəkim. Bu ay mənə gələn bildirişimdir. Mən bir ayımın maşinlə necə ödəyim marketlərə borcumu, ya işıqın borcu. Orada da atxod yağ yandırıyam peşdə, odunsuz qalmışam. Bu qışı mən odun ala bilməmişəm evimi. Meşəyə bıraxmıyırlar, təbiəti qırmağa imkan vermiyirlər. Mən razıyam, təbiəti qırmaq olmaz. Amma heç olmaya qaz olsun evimdə. Pulum yox, imkanım yox, uşağım gözümün qabağında zariyəyi, 6 yaşı var. Bugün də yaşıyor biz, yağ nə? Qəyin atam saxlayım mənim ailə uşağımı. İndi gətirmişəm bu uşağı mən evə. 2 ildir, 3 ildir mənim qəyin atam, sağ olsun. Bana köməkli göstərir, ailəmə, uşağıma. Mən heç nə ala bilmiyəm. Süpürəyəm, onun da pulum verməyirlər mən. Nə səbəbə verilmir? Sizdən xahiş edəyəm. Siz də bu körpəyə dəstək olun, atası nəzərə alın. Bunun atası süpürəcəsi işdir. Bu da, bax bu vəziyyətdə olan körpəyə mən necə köməkli göstərim? Buna 190 manat pul verilməlidir. Dövlət ayırıb, məşğulluğa dəfələrlə müraciət eləmişəm, deyib ayağında 23 sotka yer var. 23 sotka torpağı mən qazanda qaynadıb yiyə bilirəm ya yox. Mənim sualım budur məşğulluq idarəsinin müdürünə, Fikrət müəllimə. Bax, burada ən çox rol oynayan məşğulluğun müdürü Fikrət müəllimdir. Yəqin ki, Fikrət müəllim də bu çəkilişə baxacaq, bu reportaja baxacaq. Bu sözlərdən bir ibrət götürəcək ki, vətəndaş nə gün də yaşayır. Ünvanlı sosial yardım almışam cəmi 3 ay. 2-3 il bundan qabağa, sonradan dayanıb, ümumi sosiallar dayanıb. Yəni, bir sözlə bu yaşamaq deyil, bu örnəkdir. Şədumu yaşamışam, özümə kömək istəmiyəm. Bu körpüyə kömək eləsinlər, bu da sağlam bir insan olsaydı, bəlkə də indi əskər vaxtı gələndə gəlib hafıska gətirib verərdi ərazi nümayəndəsi buna. Sağlam olsaydı, amma bugün bu həyatda solmuş bir gülə bənzər. Bu ailəyə dəstək göstərsinlər. Çünki mən süpürgəçiyəm, bu da mənim evladımdır. Allahın qismətidir da, indi mən Allah ilə heç bir dava eləyə bilmərəm. Şükür olsun onun məsləhətinə. Səbr eləyən Allahın ən gözəl dostudur. Bugün mən də səbr kasamı səbirlərimlə saxlamışam. Sonda bildirmək istəyirik ki, bizim kanal hər zaman sizlərin, Azərbaycan xalqının yanındadır. Sizlərin səsinizin daha da yüksəklərə çatması üçün videoları paylaşın. Like edin və mütləq kanala abunə olun.